Və avtobuslarda heç oturacaq yeri yoxdur, natəmizdir, şoferlər siqaret çəkir, üstəlik dəqiqə başına saxlayır adam. Belə olmaz axı. Ən yaxşısı odur ki, təzə avtobuslardan buraxsınlar, onu da bəlkə də. Qaldı o 39-un vabşı heç adı çəkiləsidir. 39 elə yerdən gəlir ki, mərkəzlə. O da elə bilinə ki, bir araba. Araba onunla yaxşı kənddə sürmək üçün. Belə. Heç bir mən keyfiyyət hiss eləmirəm. Həmən avtobusdur, həmən 30 köpüyü də qalxdı və salam. Metroda biraz deyəsən kondisionerləri işlətməyə başlayıblar. O da vremenli şeydir. Və salam. Azərbaycanda qiymətlər artır, amma xidmət də daha da pisləşir. Bu da özdə qiymətlərin artması. Mən Avropada yaşamışam. Yəni, bu heç bir qanuna, standarta sığmır Azərbaycanda. Yəni, kim nə istəyir, onu eləyir. Yəni, xalqı hər tərəfdən başlayıblar soymağa. Yəni, bu ən azı ədəbsizlikdir. Yəni, xidmət bugün elə metro sistemi də o şəkildədir. Yəni, heç nə dəyişməyib, heç bir xidmət yaxşılaşdırılmayıb. Heç bir xidmət nə iləsə fərqlənmir indiki vəziyyətdə. Və ancaq cəmaat seyrəli də avtobusa binənin sayı azalıbdır. İnsanların qanı qara gedirlər, yəni çatmırlar. Azərbaycanda olan işsizlik dünyanın heç yerində yoxdur, bunu bilirsiniz. Qoy bilsin. Qiymət artımı zamanı Avropada kompensasiya deyilən bir anlayış var. Bunlar Avropa deyil, amma Avropanın yaxşı cəhətləri də var. Onu da gətirdin Azərbaycana. Məsələn, işsiz adamlar demək olar ki, çox az miqdarda hamısını, yəni yol getmə qiymətlərinin qarşılığını dövlət ödəyir. Və onlara bir, necə deyim, kart verir, o kartından o adamlar gedib gəlirlər, hər ay harada dəyişir. Yaxud həftəlik biletlər olur, aylıq biletlər olur, gündəlik biletlər olur və bu qiymətlər orada təxminən elə bil ki, indiki qiymətlərə uyğun gələndə bir 60% aşağı düşür, 40% aşağı düşür. Yəni, yaxşı olardı ki, bu qiymətlər artanda bu işsiz adamlar var, nə bilim, pensiya alanlar var ki, az çox cüzi pensiya alırlar, bunlara heç olmasa kart verirdilər. Yox, kartla gəyib gəliydi, yaxud həftəlik olanda yenə aşağı düşür. O bir adamları kompensasiya edib, onlara həftəlik bilet ayırırdılar. Nə bilim, aylıq bilet ayırırdılar. Təsəvvür edirlər ki, gediş-gəliş haqqı əgər 100 manata başa gəlirsə, aylıq biletə 40 manata idi. Məsələn, xaricdə təsəvvür edin. Və bu kompensasiya bu yerin tutur da artıq. Azərbaycanda belə bir anlayış yoxdur. Avtobus ancaq yox. Avtobus kənar, məsələn, kənd Dərəzada gedən Bakı ətrafı. Orada çox sıxlıq olur. Mən özüm nəqliyyatdan istifadə edən adamam, ictimai nəqliyyatdan. Məsələn, mən Novxanıdan gəlirəm bura. Basa-basla gəlir. Avtobuslar çox belə sıxdır. Məni. Marşrutu artırmırlar da belə. Keyfiyyət artsa da gərək bilib marşrut. Avtobusların sayı artsın. Heç olmaz səhər-səhər bir 4-5 avtobus artıq buraxsınlar ki, cəmaat işə gəlsin. Məsələn, mən bu yaşda gəlirəm işə, çətinliklə gəlirəm.